Öz uşaq olur ola. Qaradağ Simiz zavodundan. Neçə illərdir bizim aksiyamızın pulu verir. Problem odur ki, 6 ildir mənim dividendimi vermiş. Bizim dividendimizi 6 ildir bunlar süründürür. Bir köpük də vermir bizə. Bizə deyir ki, heç yoxdur. Ona görə də biz də gəlmişik bunların səfirliyinə ki, İsveçlə səfirliyinə. Həmən zavodun rəhbəri İsveçlidir. Bəli. Zavodun İsveçlidir. Gəlməyir. Məqsədin nədir, nə istəyirsiniz? Məqsədin odur ki, mənim dividendimi versin. Zavodun aksiyonərləri. Zavodun aksiyonərləri biz. 20 ildə, 25 ildə 3 dəfə aksiya verib bizə. 17-18 ildə biz alladır. Bu il gələnir, bu il gələnir vermirlər. Vermir. Hər dəfə də biz alladırlar. Ona da bizim, ora zavod gəlirlə işləyən zavoddur. Hər milyonlarla pul gəlir. Siz şikayətə kimə bildirmək istəyirsiniz? Biz İsveçlə səfirliyinə bildirmək istəyirsiniz. Və sizi orada yığışmadınız? Yığışmayın, polisə deyib çəkilir. Bizə adam ayırdılar ki, hər 5 nəfər gelsin, sözün desin. Olur, 5 nəfər qəbul edirlər. 5 nəfər qəbul edirlər. Söz verirlər ki, 5 nəfər saxlamış orada. Onlar süründürür, cəmaatı başına oynatır. Sizin burada olduğunuz polislərin adam bildik, gəlmişsiniz. Bunlar buranın deyil. Buraya yığışanda gəlib görürüz. Maşından şöyle gəlib ki, bunlar gözləyirlər burada. 5 nəfər bu dəqiqə bizi qəbul edəcəklər. 5 nəfər də getirlər prezident partına. Biz şikayətimiz Hosum Azərbaycandandır. 6 ildir dividend vermir. Ümumiyyətlə gəldiklər 20 il ərzində 4 dəfə dividend veriblər. Bizim bölüşülməmiş mənfəət var ki, hansı ki onlar dividend şəkildə verməlidirlər. 95 milyon manat soruşuruq, deyirlər ki, tikinti ayırmışıq. Yəni, biz gəlir də ora gedir. Biz dəfələrlə, zavod rəhbərlərlə də görüşmüşük, fikirlərini bildirmişik. 320 nəfər narazı səhmdar var, fiziki şəxslər. Bunlar 20 il ərzində vəziyyəti ilə yerə gətirirlər ki, dividend verməməklə. Hamısı yaxşı insanlardır. Ucuz qiymətdə səhmlərini satırlar. Və 14%-dən düşmüşük 7%-ə. Məktublar yazırıq. Ümumi yığıca çağırılır, səsimiz eşidilmir. Deyirlər ki, zavod rəhbərliyinə müraciət edilir. Zavod rəhbərliyinə müraciət edirik. Neçə dəfə eləmişik? Adi fikirləşin. Bir ton sementin maya dəyərini öyrənmək istəyirik və distributorlara neçəyə satırlar. O sual nədir ki, vermirlər. Vergi nə qədər pul keçirilir? Onu bizə vermirlər, deyir, kommersiya. Yəni biz zavod rəhbərliyindən şikayət edirik. Zavod işləyir, gəlirlə işləyir. Hüquqlarımız pozulur. Adi səhmdar kimi hüquqlarımız, bizim dividend almaq hüququmuz var. Bizim istənilən sual verib ona cavab almaq hüququmuz var. Amma heç bir cavablandırmırlar suallarımızı. Artıq insanlar ümid yeri, yəni işsizlik də baxmayın. Yaşlı adamlar kimdir işə götürənlər? Ümidimiz dividend almaqdır ki, dividend alıb güzaran sürək. Holcim Azərbaycan, Lafarş Holcimin şirkətidir. Bizim onlar Lafarş Holcimə də, İsviçrəyə də yazmışıq məktub, dəfələrlə, hökumətlə də yazmışıq, baxmayıblar. Məcbur gəlib səfirlik vasitəsilə qətnaməmizi onlara çatdırmaq istəyirik. Polis əməkdaşları bizlə kobud rəftar eləmədilər. Yox, eləmədilər. Bizə dedilər ki, 5 nəfər nümayəndəniz içəri girər, qətnamənizə verərsiniz, sözünüzü də deyərsiniz və bizə kömək elədilər. 4 nəfər də prezident apartına getdilər şikayətimizi çatdırmaq üçün. Sonuncu direktor təyin olandan həm göstərirlər ki, güya zavod tikilib, evrondan götürürlər krediti və manat ucuzlaşıb, ziyan dəyib. Amma bu direktor gələndən bəri, ümumiyyətlə gəlirlər çox, 1 milyon, 7 milyon, biz hətta direktorla görüşəndə dedik ki, bu elə sunmadı ki, bu gülüş sunmadı da, biz 100 hektardan çox ərazisi var, bağlayın, taxıl əkin, ondan çox gəlir götürər sizə. Sadəcə olaraq biz belə düşünürük ki, əvvəllər 50 milyon, 60 milyon, 70 milyon gəlir göstərirdi. Bu son direktor gələndən sonra 1 milyon, 7 milyon. Özellə biz deyirik ki, bölüşməmiş mənfəət heç ara xərcləməlidir. Bu xalis gəlirdi, dividend verməlidir. Dedik, onu da kreditə ayırmışıq. Dedik, yaxşı, bu ilin axırı nə olacaq? Dedik, gəlirlə işləyirik, amma yenə müşahidə şurasının qərarı veriləcək, ola bilsin, verilməsin. Yəni, ona görə də son sözümüzü səfirlik vasitəsilə bu rəhbərliyə çatdırmaq istəyirik.